Mən bir daha bugün qələbə münasibətilə bütün xalqımızı təbrik edirəm. Və bir daha qeyd eləmək istəyirəm ki, Azərbaycan əskəri tarixi bir missiyanı həyata keçirdi. Azərbaycan əskəri bəşəriyyətə xidmət elədi. Çünki imam zamanın zuhuruna mane olacaq bir təcavüzkar bir dəstəni, quldur bir dəstəni, ordunu dəf eləyə bildi. Bu bəşəriyyətə xidmətdir. Bəşəriyyətə xidmətdir. Böyük bir xidmətdir. Mən neçə illərdir o məsciddən danışırdım. Deyirdim ki, həssas bir dövr gələndə görəcəksiniz ki, bu məscidlər, bu məclislər torpağı qoruyan qəhrəmanlar formalaşdırır. Bu məktəblər, bu məscidlər vətənpərvərlik məktəbidir. Bu hadisələr, bu müharibə onu göstərdi ki, ürəyi İmam Hüseyn eşqi ilə döyünən, İmam Hüseynin məhəbbəti ilə döyünən, ürəyi Əhl-i Beyt eşqi ilə döyünən gənclər necə şücayətlə, şəhadət şövqi ilə döyüşərək düşmənə ağır zərbələr vurdu. Doğrudan da bu məscidlər bizim dinimiz, inancımız neçə illərdir hazırlıq görürdü bu həll edici döyüş üçün. Və bu döyüşdə bizim inancımız özünü göstərdi. Görürsünüz, işğal olunmuş torpaqlarımızda azan səsi ucalır. Əskərlərimiz əlinə süpürgə alıb, özünə şərəf bilir Şuşa məscidini süpürüb hazırlayırlar. Və görürdünüz, necə şövqlə ibadət edirdilər. Elə hey deyirdi ki, Allah sənə şükür bu günü nəsib elədin. Doğrudan da biz çox arzulayırdıq. Bəziləri üçün bu xülya kimi görünürdü ki, Şuşa məscidində biz namaz qıla biləcəyik. Amma Allah şahiddir, mən bu mənbərdən də demişəm, mənim heç zaman şübhəm olmayıb ki, bu xalq torpağını qaytaracaq. Çünki bu xalq böyük bir xalqdır, dəyərlərə bağlı bir xalqdır və həssas bir dönəmdə özünü bütün gözəlliyi ilə göstərdi. Qarabağı azad elədi Azərbaycan əskəri, Ali Baş Komandanından tutmuş sıravi əskərinə qədər torpaqları işğaldan azad eləməkdə səfərbər oldu. Qarabağı analarımız azad elədi. Onların duaları, mətin duruşları azad elədi. Qarabağı əskər anaları, bacıları, xanımlarımız azad elədi. Öz vüqarı ilə, öz möhkəmliyi ilə. O igid oğlanları formalaşdıran analar azad elədi. Qarabağı bütövlükdə Azərbaycan xalqı azad elədi. Döyüşdə olanlar, olmayanlar, arxa cəbhədə xidmət eləyənlər, nə qədər gənclər vardı, xidmət eləyirdi. Hər vasitə ilə dəstək olurdu. Heç də hamı birdən orduya yollana bilməz. Əsas fikrin nə idi? Hamının fikri bir yerdə idi. Ürəyi bir yerlə döyünürdü. Bütün umuküsülər, bütün fikir, fərqlilər kənara qoyulmuşdu. Möcüzəvi bir səfərbərlik yarandı Azərbaycan cəmiyyətində, həmrəlik yarandı və xoşbəxt anlardı bunlar. Buna nail olmaq üçün çox zəhmət çəkirdik biz. Qarabağ savaşı təkcə torpağın qaytarılması deyil, unudulmuş dəyərlərin qaytarılmasıdır. Qarabağ səbəb oldu ki, biz zuhur eləyək, bir xalq kimi öz gözəlliklərimizi ortaya qoyaq. Və bu qələbə çox böyük bir xeyirlərin müqəddiməsidir, mən buna inanıram. Və çalışaq ki, xeyirlərin müqəddiməsi olsun. Torpaq azad olmaqla missiya bitmədi. Min əl-müminin rəcalun sədəqu ma əhədullah əley. Və minhum mən qəza nəhbə və minhum mən yəntəzir. Möminlərdən elə kişilər var, əhdlərinə vəfa eləyib, canlarını bu yolda verdilər və bəziləri də var gözləməkdədir, şəhadət arzusundadır, şəhadəti gözləməkdədir. Bu bir uzun gediləcək yoldur və gözləmək nədir? Şəhidlərin amallarına sadiq olmaq. Deyərsiniz ki, da şəhidin missiyası bitdi də nəyə sadiq olaq, şəhid torpağı qaytardı. Xeyr, şəhid təkcə torpaq qaytarmadı, şəhid dəyərlərimizi qaytardı, kimliyimizi qaytardı. Və bu dəyərləri qorumaq, bu dəyərləri inkişaf elətdirmək, bir millət kimi bütöv tam şəkildə gələcəyə istiqamətlənmək bugün diri qalanların vəzifəsidir. Və bir gün şəhidlərlə biz qarşılaşacaq ki, nə badə onların amallarına xəyanət etmiş olaq. Şəhidlərlə üz-üzə gələcək qiyamətdə və şübhəsiz ki, şəhidlərə də cavab verəcək. Bugün çox oğullar var ki, ürəkləri şəhadət şövqü ilə doludur, şəhadət eşqi ilə döyünür. Şəhadət təkcə Qarabağla döyüş meydanında deyil. İnsanlar var yaşayaraq şəhadət zirvəsinə ucalır. İnsanlar var təbii əcəllə dünyadan köçür, amma şəhidlərlə bir cərcədə gəlir. Həqiqətən də bizim xalqımızın doğrudan da bir daha deyirəm ki, tarixində ən parlaq dövrdür. Mən yaşadığım müddətdə heç zaman heç bir ictimai məsələ məni bu qədər sevindirməmişdi. Çünki bu bir millətin özünə qayıdışıdır. Bir millətin qüruru özünə qayıdırsa, şəxsiyyəti özünə qayıdırsa, qalan şeylər haşiyədir, onların hamısını bərpa eləmək olar. Şəxsiyyət itirə biləcəyin axırıncı şeydir, ondan sonra da bütün qazancların da itkidir.
Amma şəxsiyyətim varsa itkilərin hamısı qazanca çevrilə bilər. Biz şəxsiyyətimizi qaytardıq. Biz qürurumuzu qaytardıq. Biz əsrlərlə yaşatdığımız dəyərləri ortaya qoyduq. Mən inanın heyrətlənirəm ki, bu xalq nə qədər gözəl bir xalq imiş və ən çətin sınaqlar zamanı mən bu minbərdən təkrar-təkrar deyirdim ki, mən bu xalqa inanıram, bu gənclərə inanıram və mən heç zaman bu xalqı, bu gəncləri tənqid edib kiçitməyin tərəfdarı olmamışam. Bu xalqda özdə inam yaratmaq lazım idi ki, Qarabağ bu möcüzəvi işi görə bildi. İnşallah indi biz arzusundayıq ki, tezliklə qalan işğal olmuş torpaqlardan da düşmən çıxsın və biz qayıdaq ora. Nəhayət ki, ən böyük arzularımızdan biri Şuşa məscidində ibadət eləməkdir. Bu razılaşma bütün bəndləri mövcud reallıqlara və Azərbaycanın maraqlarına cavab verir. Yəni, fərqli indi bəzi adamlar fikirlər yaymağa çalışır, amma baxın, görün ki, reallıq nədən ibarətdir. Görün, biz Şuşadayıq artıq, biz Qarabağın statusu, mövzusu belə gündəmdə deyil. Biz danışıqlar prosesində ətraf rayonların boşaldılması, sonra da Qarabağın statusun müzakirəsi haqda danışırdıq. Hətta ona biz nail olsaydıq, biz sevinəcəkdik. Bugün artıq Azərbaycan ordusu dağlıq Qarabağdadır. Bugün Azərbaycan ordusu Qarabağın ürəyi olan Şuşadadır və düşmən də bütün işğal elədiyi əraziləri boşaldacaq inşallah Allahın köməkliyinlə və artıq status mövzusu da gündəmdə deyil. Yəni Azərbaycan çox böyük bir tarixi uğura imza attı və bu uğuru həm də bizim əsasən də bunun qəhrəmanları bizim ordumuzdur, əskərlərimizdir, zabitlərimizdir, dövlət və xalqın sarsılmaz birliyidir, bütövlüyüdür. Azərbaycan xalqı möcüzəvi bir vəhdət ortaya qoydu, əzm nümayiş etdirdi, döyüşdə misilsiz qəhrəmanlıqlar göstərdi.